Davam edir. Xoş gördük sizə, əziz tamaşaçılarımız. Bizim növbəti qonağımız var və çox maraqlı bir mövzuda danışacağıq. Bilirik ki, artıq Azərbaycan brendi olan Asan Xidmət öz fəaliyyət sahələrini genişləndirir. Müxtəlif istiqamətlər üzrə yeniliklər də tətbiq edir. Bu yeniliklər hansılardır və nə kimi xəbərlərimiz var bu sahədə? Bütün bu məlumatları bizim diqqətimizə qonağımız çatdıracaq. Qonağımız prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin İctimai Əlaqələr şöbəsinin müdiri Elnur Niftəliyev. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Hər birinizi, tamaşaçılarımızı mən də salamlayıram Dövlət televiziyamızın efirindən. Təşəkkür edirik Elnur. Sizdən xahişimiz olacaq ki, biraz elektron hökumət deməli, elektron hökumətin inkişafı mərkəzinin fəaliyyəti barədə. Bu günlərdə inzibati binası açılışı oldu, amma bilirik ki, fəaliyyət göstərir, amma buradakı olan fəaliyyət sferaları və əslində onun fəaliyyət istiqamətləri nələrdir, ona toxunaq. Demək, elektron hökumətin inkişafı mərkəzinin fəaliyyəti ölkədə elektron hökumət sahəsində siyasətin icrası məhz bu mərkəzdən icra olunacaq, həyata keçiriləcək və bu ilin martında cənab prezidentin bir fərmanı olmuşdu və elektron hökumətin inkişafı mərkəzi publik hüquqi şəxsi yaradıldı. Azərbaycan Respublikasının prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar Agentliyinin tərkibində və iki gün öncə isə bu mərkəzin yeni inzibati binasının açılışı oldu. Buradan, dediyim kimi, elektron hökumətin layihələri icra olunacaq. Ümumiyyətlə, elektron hökumət üçün lazım olan bütün işlər, yəni məhz bu mərkəzdə həyata keçiriləcək ki, proses, elektronlaşma prosesi daha sürətli geçsin, qurumlar arasında bu sahədə inteqrasiya prosesi daha sürətli geçsin və tədricən artıq bütün bu proseslərdə elektronlaşma tətbiq olunsun. Eyni zamanda burada siz də tanış oldunuz, InnoLand mərkəzi var. InnoLand mərkəzi mahiyyəti ondan ibarətdir ki, bizim müxtəlif ideyaları olan gənclərimiz var. Həmin o gənclər, hansı ki, startapları var və bu ideyaları, innovativ yenilikləri həyata keçirmək istəyirlər. Amma onların gücü yalnız bu ideyanı verməyə çatır. InnoLand mərkəzinin funksiyası isə ondan ibarətdir ki, həmin gənclərimiz bu mərkəzə müraciət edəcək. Onların ideyası təbii ki, münsiflər heyəti tərəfindən dəyərləndiriləcək. Münsiflər heyəti olacaq. Var münsiflər heyəti və həmin o dəyərləndirmədən sonra əgər onun ideyası həqiqətən də real görsənsə, təbii ki, bundan sonra artıq, bax, həmin o inkubasiya dediyimiz dövr başlayacaq, hansı ki, 2-3 ay ərzində həmin o layihə orada hələ hazırlanacaq, belə deyək. Və yenidən münsiflər heyəti onu hazır hesab eləsə, artıq akselerasiya mərhələsinə keçiriləcək. Nədir? Artıq işlək bir model kimi həmin layihə təqdim olunacaq və bina 5 mərtəbədən ibarətdir, biri də zirzəmidir. Artıq zirzəmi qatında isə həmin o, belə deyək, prototipi layihənin hazırlanacaq, istehsal olunacaq. Hər bir belədikdə proses o binada olacaq. Bütün bu proseslər, yəni bu zəncirin bütün halqaları həmin o binada cəmi olunur. Kimlər müraciət edə bilər? Yaş məhdudiyyəti varmı? Təbii ki, şərtlər hansılardır? Bütün belədikdə bu ideyaları olan gənclərimiz müraciət edəcək, artıq orada yerindəcə bu ideyalar dəyərləndiriləcək. Və sonraki mərhələdə isə artıq onun sertifikatının alınması, patenti üçün müraciət, bütün bu proseslər həmin mərkəzdən həyata keçiriləcək. Və eyni zamanda burada IT savadlığının artırılması məqsədi ilə IT təlim tədris mərkəzi də fəaliyyət göstərəcək ki, gənclərimiz, dövlət qurumunun nümayəndələri orada IT sahəsində biliklərə yiyələnəcəklər və bir sözlə bu sahədə inkişaf üçün bu mərkəzin fəaliyyəti çox böyük dəyərləndirilir. Çox gözəl və biz bilirik ki, Asan Xidmətin fəaliyyətində yeniliklər bununla da bitmir. Artıq Asan Xidmətə müraciətlərin sayında da artım var. Eyni zamanda xidmət göstərən dövlət orqanlarının sayı artıb, xidmətlərin sayı artıb. Mərkəzlərimizin sayı artıb. Bu barədə məlumat verərdiniz, Elnur Bey. 15, artıq ölkə üzrə 15 Asan Xidmət mərkəzi fəaliyyət göstərir. Son iki açılışımız İmişli və Şəkidə gerçəkləşdi. Onların hər ikisi Asan Həyat kompleksləridir. Burada vətəndaşlarımıza dövlət xidmətləri ilə yanaşı onların asistə vaxtında səmərəli təşkili Asan Həyat konsepsiyası tam tətbiq olunub. Bununla da 15-ə çatdı mərkəzlərimizin sayı. Müraciətlərin sayı isə Asan Xidməti artıq 25 milyonu keçdi. Hətta son statistika 25 milyon 200 mindən də artıqdır. Və bu rəqəmlər əslində Asan Xidmətin
ölkə başçısı tərəfindən qarşıya qoyduğu məqsədlər yolunda əldə etdiyi nailiyyətdir. Sadəcə bizim üçün bir statistika deyil. Və bu rəqəmlər sürətlə artır, durmadan artır. Qısa bir müddətdə rəqəm çox yüksəlir. Asan xidmət mərkəzlərində sayı artacaq 2019-cu ildə. Daha 5 mərkəzimiz fəaliyyətə başlayacaq. Ağzəbədidə, Kürdəmirdə, Şamaxı, Balakən və Tovuzda daha 5 asan xidmət mərkəzi açılacaq. 20-yə çatacaq bununla da asan xidmət mərkəzlərini sayı. Və siz dediyiniz bayaq bir məqam var idi, dövlət xidmətlər. Demək, daha bir dövlət orqanının, artıq 11 dövlət orqanı asan xidmət mərkəzlərində öz xidmətlərini təklif edir. Sonuncusu isə bu, Azərbaycan Qida Təhlükəsliyi Agentliyi də qoşuldu. Hansı xidmətlərdir bu? İmumilikdə 320-dən artıq həmin mərkəzə, bir asan xidmət mərkəzinə daxil olan vətəndaşımız 320-dən artıq xidmətdən yararlana biləcək. Və bu xidmətlərlə bağlı da məlumatlandırma siz dostlarımız, media nümayəndələri vasitəsilə həyata keçirilir. Eyni zamanda bizim 108 çağrı mərkəzimiz var. İstənilən anda vətəndaşımız gün ərzində zəng eləyib bu informasiyaları ala bilər. Sosial şəbəkələrdən biz əhalimizə bütün bu informasiyaları çatdırmağa çalışırıq. Onların sualları operativ şəkildə çalışırıq ki, cavablandırılsın. Bir sözlə, xidmətlərin əl çatanlığı üçün nə qədər şəffaflıq, operativlik önəmlidirsə, əl çatanlıq da çox vacib bir məsələdir. Bunun üçün də bütün bu proseslər həyata keçirilir. Ünürə, biz məsələyəni toxumaq istədik, biz söhbət elədik bu elektron hökumətin inkişafı mərkəzindən. Bizim artıq sosial ünvanımıza yazırlar və onlardan biri də budur ki, hara və kimə müraciət edək sualını. Asan xidmətin istənilən mərkəzinə müraciət etsələr. Elektron hökumətin inkişafı mərkəzinə müraciət etsinlər. Birbaşa özünə. Atatürk prospektində yerləşir. Daha rahat olsun, gənclik metrosu stansiyasına daha yaxın bir ərazidədir. Və o mərkəzə müraciət edərək artıq öz ideyalarını təqdim edə bilərlər və prosedur qaydaları, ardıcıllığı, detalları ilə orada artıq izah edəcəklər bizim vətəndaşlarımıza. Yenə də nəsə vətəndaşlarımıza daha detallı informasiya lazımsa, bizim çağrı mərkəzimizin əməkdaşları bütün sualları cavablandırmağa hazırdırlar. Elmir bəy, beynəlxalq əməkdaşlıq sahəsində də hər hansı bir yeniliklər gözlənilirmi, birgə layihələrin həyata keçirilməsi? Əslində, bu sahədə ən son yeniliklərdən biri oldu ki, İSESCO kimi bir ali qurum Asan Prize, Asan mükafatı təsis etdi və bu mükafat həmin təşkilata, üzv ölkələrə onların arasında belə deyək, təbii ki, bizim asan xidmət tərəfindən bir araşdırma aparılacaq, onların hansı dövlət xidmətlərinin göstərilməsi sayəsində bu sahədə yenilikləri tətbiq edir, hansı innovativ yenilikləri var və bu xidmətlərin göstərilməsi ilə bağlı həmin ölkəyə, məsəl üçün, bax, bu asan mükafatı təqdim olunacaq. Bundan qabaq, bilirsiniz, 2015-ci ildə BMT öz üzv ölkələrinə asan xidmət modelindən yararlanmağı tövsiyə etmişdi. Eyni zamanda xüsusi mükafatla, diplomla tərtif etmişdi asan xidməti. Bir sıra ölkələrlə memorandumlar imzalanır, mütəmadi səfərlər gerçəkləşir asan xidmət modelindən yararlanmaq üçün, onun imkanları ilə tanış olmaq üçün bizim asan xidmət mərkəzlərinə gəlir qonaqlarımız. Bir sözlə, bu yeniliklər, bu layihələr davam edir və biz hər zaman həm, belə deyək, asan xidmət mərkəzləri xalqımızın xidmətindədir, eyni zamanda beynəlxalq arenada da öz xidmətlərini göstərir. Bizim isə bu dəqiqələrdə ən çox maraqlandıran vətəndaşlarımız da həm sizə müraciət etməklə, bizim elektronumuzda da müraciət edirlər. Bir neçə xidmətlərin göstərilməsində əhalinin sıxlığın olmasından bağlıdır. Bax, bu sıxlığın tənzimləməsi xüsusilə də, belə deyək də, həminki ərazilərdə səhv etmirəmsə, növbəliyin təşkili məsələsində, bu işlərin biraz təkmilləşdirilməsindən bağlı və yaxud da hər hansı bir başqa bir formanı alması bir nəzərdə aldım. asan.gov.az saytı var. Siz ora daxil olub hətta tanış ola bilərsiniz ki, hansı mərkəzdə vəziyyət necədir hazırda. Tutaq ki, bir saylı asan kommunal mərkəzində Azərqazın xidmətlərindən yararlanmaq istəyənlərin sayı eyni vaxtda 170-180 ola bilər.
paralel olaraq 2 saylı Asan kommunal mərkəzində bu say 20-25-dən artıq deyil. Yəni vətəndaş özü bu belə deyildi, müasir texnologiyalardan istifadə edərək belə o növbəliliyi izləyə bilər canlı olaraq. Və yaxud vətəndaşımız biz bu məsələyə mütəmadi toxunuruq. Onlayn növbə götürə bilər. Hansı ki o 3-4 gün öncədən belə gün saat təyin edə bilər ki mən bu saat falan yerdə olacaq və falan xidmətdən yararlanmaq istəyirəm. Bu bir vətəndaşımız üçün bu onlayn növbə ayrılır və o gəlib mərkəzə hətta kifayət qədər növbə görsə belə öz sahədində mütləq öz xidmətindən yararlanacaq. Bunlarla bərabər təbii ki növbə prinsipləri, bütün bunlar daha da təkmilləşdirilir, daha da proses ona doğru gedir ki, yəni vətəndaşlarımız mümkün qədər növbədə az gözləsin, amma müraciətlərin də sayı çoxdur. Yəni bunu da nəzərə almalısınız. Müraciətlərin də sayı kifayət qədər çoxdur. Bəy, az əvvəl vuruladınız ki, yəni mütəmadi olaraq demək olar ki, bizim asan xidmətlərə xarici qonaqlar gəlir, dəfələrlə də şahid olmuşuq ki, onlar bu təcrübədən yararlanıb, öyrənirlər bizim təcrübəmizi və hətta öz ölkələrində tətbiq etməsini arzu edirlər. Maraqlıdır ki, o gənc gələn könüllülər, bizim könüllülərə qatılan xarici belə deyək gənclər, bizdə bu təcrübəni keçdikdən sonra bunu davamlı olaraq nə edirlər öz ölkələrində? Belə deyək də, könüllülük də asan xidmət yaranandan çox vacib bir komponentdir bu konsepsiyanın və sizin dediyiniz kimi bir müddət öncə bizim əcnəbi könüllülərimiz oldu, yaşlı könüllülərimiz oldu, könüllülərlə də bağlı maraqlı layihələr var və əcnəbi könüllülərimiz təbii ki, çox xoş təəssüratlarla buradan ayrıldılar və öz ölkələrində, təbii ki, öz həmyaşıdlarına xüsusən də bu modellə bağlı ətraflı məlumatlar verdilər. Təbii ki, bunun da təsiri var ki, belə deyək, həmin ölkələrin müvafiq qurumları artıq maraq göstərdilər, gəlib yerindəcə tanış olmaq istəyirlər modeldən ki, yəni, belə deyək, bugün prinsipi tətbiq olunur. Artıq proses ona gedir ki, non-stop shop, yəni, belə deyək, bu proses buna doğru gedir. Bəli, və təbii ki, bu modeldən də sizin dediyiniz kimi yararlanmaq, istifadə etmək, hətta elə konkret olaraq Əfqanistanda artıq asan xidmət adında bir qurum fəaliyyətə başlayıb. Bu cür beynəlxalq təcrübə, bu cür beynəlxalq əlaqələr heç şübhəsiz işin təkmilləşməsini və Azərbaycanın təqdim etdiyi uğurlu bir modelin dünyada yayılmasına gətirib çıxaracaq. Azərbaycan brendidir asan xidmət və bu baxımdan biz istərdik ki, digər bir məsələyə sona doğru toxunaq. Gələcəkdə xidmət sahələrinin genişləndirilməsini dediniz. Daha çox tələbat olan sahələr hansılardır? Yəqin ki, bundan bağlı bir monitorinqlər aparılır, bir rəy sorğuları həyata keçirilir, vətəndaşlara daha hansı xidmətləri gözləyir və o hansı xidmətlərdən bu yaxın vaxtlarda yararlana biləcəklər? Bunu anons xarakterli bir söyləyə bilərik mi? Bildiyiniz kimi, demək, asan xidmət mərkəzlərində bizim mərkəzi tərk edərkən mütləq könüllülərimiz vətəndaşa sual ünvanlayırlar ki, xidmətdən razı qaldınızmı, qalmadınızmı? Eyni zamanda vətəndaşlarımız bununla yanaşı şikayət və təkliflərini də verə bilirlər. Yəni, vətəndaşlarımız təklifləri də verirlər. Sizin dediyiniz kimi, daha hansı xidmətlərdən yararlanmaq istəklərini də biruzə verən var. Bütün bu proseslər Cənab Prezidentin imzaladığı sərəncamlarla, fərmanlarla tənzimlənir və gələcəkdə də təbii ki, hansı sahədə daha hansı xidmətlər əlavə olunacaqsa, bunun hamısını biz birlikdə müşahidə edəcəyik. Azərbaycan Dövlət Televiziyasının da efirindən xəbər tutacaq. Çox gözəl, Nur bəy. Biz sizə dərin təşəkkürümüzü bildiririk. Mən də sizə təşəkkür edirəm. Səhər-səhər çox gözəl bu havada. Mən düşünürəm ki, söhbət elədik. Tamaşaçılarımıza da uğur arzulayıram. İşləri hər zaman asan olsun. Biz də sizə uğurlar arzulayırıq. İşiniz asan olsun hər zaman. Siz tamaşaçılara, biz isə söhbətimizi